Real TV'nin efirində Elnara Baxışdır. Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyasındayıq. Qida Təhlükəsizliyi, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi ölkədə ərzaqın təhlükəsizliyinin təmin edilməsi istiqamətində tədbirləri davam etdirir. Belə ki, aparılan tədbirlər zamanı bir sıra qənnadı məhsullarının istehsalı müəssisələrində qənd istehsalı zamanı təhlükəli maddə aşkar olunub tərkibində. Aparılan tədqiqatlar zamanı, qəndin ağardılması zamanı insan orqanizminə zərərli kimyəvi maddə həmçinin aşkar olunub. Bununla bağlı bizə agentliyin sözcüsü Asil Fərziyevə danışacaq. Asil xanım, vətəndaşlar nə etməlidir bu zamanı? Aşkar olunan vaxtda hansı vətəndaş da aşkar edilib həmin bu qanun pozuntusu? Vaxtınız xeyir olsun, xoş gəlmişsiniz Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyasına. Qeyd etdiyiniz fakt olduqca ciddi bir faktdır. Mən istəyirəm öncə, suala keçmədən öncə bir qədər məlumat verim ki, necə aşkarlanıb agentlik tərəfindən bu qanun pozuntusu, belə demək mümkünsə. Qida Təhlükəsizliyi Agentliyi, artıq siz məlumat verdiniz. Əhalinin təhlükəsizliyinin, qida təhlükəsizliyinin təmin edilməsi və əhalinin sağlamlığının qorunması istiqamətində mütəmadi tədbirlər həyata keçirir və bu dəfə daxil olan bir məlumat var ki, hansı ki məlumatda bildirilirdi ki, müxtəlif qənd istehsalı sexlərində qəndin ağardılmasında kimyəvi maddələrdən istifadə olunur. Əlbəttə ki, çox ciddi bir məlumatdır və əhalinin təhlükəsizliyi ilə birbaşa bağlı olan bir məlumat olduğuna görə agentlik əməkdaşları tərəfindən dərhal araşdırmalara başlanıldı və araşdırmaların gedişatında çox maraqlı faktlar ortaya çıxdı, çox vacib nüanslar ortaya çıxdı. Hansı ki, məlum oldu ki, İran İslam Respublikası vətəndaşına məxsus anbarda həqiqətən də sözü gedən kimyəvi maddələr var. Həmin ambara baxış keçirildi və baxış zamanı 79 kiloqram çəkidə insan istehlakı üçün nəzərdə tutulmayan, orqanizm üçün təhlükəli hesab olunan kimyəvi maddələr aşkarlandı. Natrium ditionit aşkarlandı, belə demək mümkünsə və həmin maddələrdən nümunələr götürüldü. Daha doğrusu, əvvəlcə əməkdaşlarımız bunu aydınlaşdırdılar. Bu məlum oldu ki, həmin qənd məhsullarının ağardılması üçün nəzərdə tutulan həmin kimyəvi maddə müxtəlif qənd sexlərinə satılır. Odur ki, məsələnin ciddiliyi nəzərə alınaraq aidiyyatı qurumlara məlumatlar verildi və artıq Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi Qida Təhlükəsizliyi Agentliyi tərəfindən geniş miqyaslı araşdırmalara, əməliyyat tədbirlərinə başlanıldı və bu zaman həmin sözü gedən qənd istehsal sexlərinə baxış keçirildi və baxış zamanı məlum oldu ki, çox təəssüflər olsun ki, həqiqətən də həmin ağardıcı maddə qənd istehsalı sexlərinin bəzilərində qəndin ağardılmasında istifadə olunur və bununla bağlı Qida Təhlükəsizliyi Agentliyi tərəfindən, eləcə də Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən təxirə salınmaz tədbirlər həyata keçirildi. Həmin şəxslərlə bağlı cinayət işi açılıb, mən qeyd etmək istəyirəm. Eləcə də agentlik tərəfindən həmin şəxslərin fəaliyyəti ilə bağlı inzibati və məhdudlaşdırıcı tədbirlər həyata keçirilib və bu sahədə sağlamlaşdırma tədbirlərinin aparılması ilə əlaqədar olaraq qənd istehsalı sexləri nəzarətə götürülüb və hamı üçün maraqlıdır həmin məhsullarla bağlı. Ona görə istəyirəm qısaca onu da deyim ki, həmin ağardıcı maddənin istifadə olunduğu, aşkarlandığı məhsul partiyasının satışa çıxarılmasının dövriyyəsinin qarşısı Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən alındı və bir daha mən istəyirəm bunu nəzərinizə çatdırım ki, Qida Təhlükəsizliyi Agentliyi bu kimi qanunsuz fəaliyyətlə vətəndaşlarımızın sağlamlığı üçün təhdid ola biləcək fəaliyyətlə məşğul olan şəxslərə qarşı barışmaz mövqeydədir və bu kimi hallara qarşı bir mənalı olaraq yol verilməyəcək, ən sərt tədbirlər həyata keçiriləcək və mən vətəndaşlara üzümü tutub onlardan xahiş etmək istəyirəm ki, hörmətli vətəndaşlar, burada sizin də rolunuz var. Əgər istehlak etdiyiniz qənd məhsulları, ümumiyyətlə qida məhsullarının təhlükəsizliyi ilə bağlı, keyfiyyəti ilə bağlı hər hansı şübhələriniz varsa, biganə qalmayın. 1003 çağrı mərkəzi Qida Təhlükəsizliyi Agentliyi sizin xidmətinizdədir. Mütləq bizə məlumat verin və əmin olun ki, Qida Təhlükəsizliyi Agentliyi sizin sağlamlığınızla bağlı olan heç bir məsələyə biganə yanaşmır. Dərhal hərəkətə keçiriləcək və qanunvericiliyin tələbləri çərçivəsində tədbirlər görüləcək ki, ölkədə qida təhlükəsizliyi təmin olunsun və bu kimi insan orqanizmi üçün zərərli olan maddələr, məhsullar sizin, bizim süfrəmizə qədər yol tapıb gəlməsin.
bilsin. Yani Aysel Hanım, həmin aşkar olunan qənd məhsulları bu laboratoriyada müayinədən keçilib təbii ki. Bununla bağlı da bizə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun sektor müdiri Şiralı Zarbalıyev məlumat verəcək. Şiralı müəllim, hansı maddələrdir, insan orqanizminə zərərlidir mi, ən çox həmin məhsullardan harda istifadə olunur? Qeyd edim ki, Qida Təhlükəsizliyi İnstitutunun mərkəzləşmiş nümunə qəbul şöbəsinə müvafiq aktlarla qənd nümunələri daxil olmuş. Həmin qənd nümunələrində normativ texniki sənədlərin tələb etdiyi keyfiyyət və təhlükəsizlik göstəriciləri üzrə analiz olunması üçün İnstitutun kompleks tədqiqatlar laboratoriyasına yönləndirilmişdir. Kompleks tədqiqatlar laboratoriyasında kütlə spektrli, spektr detektorlu qaz kromatografiyası və infraqırmızı şualı detektorlu spektrofotometrlər vasitəsilə həmin qənd nümunələri analiz olunmuş və ilkin olaraq müəyyən edilmişdir ki, bəzi qənd nümunələrində kükürt dioksidin miqdarı normadan artıqdır. Və kükürt dioksidin miqdarının normadan artıq olması müvafiq qənd nümunələrində kənar toksiki maddələrə görə tərkib analizinin aparılması zərurəti yaratmışdır. Həmin qənd nümunələrində aparılan müayinələrin nəticəsi olaraq müvafiq qənd nümunələrində natrium ditionit aşkar edilmişdir. Qeyd edim ki, natrium ditionit ağ rəngli toz şəklində olan, kəskin iyili, dəriyə və gözə qıcıqlandırıcı təsir göstərən zərərli kimyəvi maddədir. Natrium ditionit polimer sənayesində, boyalarda, eyni zamanda dəri və tekstil sənayesində ağardıcı, təmizləyici vasitə kimi istifadə olunur. Qeyd edim ki, natrium ditionitin insan orqanizmi üçün bədənin hər kilogramına düşən miqdarı 0,5 qramdır ki, həmin miqdar insan üçün öldürücü təsirə malikdir. Natrium ditionitin qənd məhsullarının istehsalında istifadəsi ilə bağlı Azərbaycan Respublikasında qəbul olunmuş normativ texniki sənədlərdə və eyni zamanda Codex Alimentarius'un beynəlxalq normativ sənədlərində heç bir qeyd yoxdur. Yəni, natrium ditionitin qənd məhsullarının istehsalında istifadəsi yol verilməzdir. Bu, bizə deməyə əsas verir ki, həmin təqdim olunan müvafiq qənd nümunələri istehlakçıların istifadəsi üçün yararsızdır. Çox sağ ol Şiralı müəllim, təşəkkür edirəm. Bir daha qeyd edeyim ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi ölkədə ərzaq təhlükəsizliyinin təmin edilməsi istiqamətində tədbirlərini davam etdirir və bu tədbirlər zamanı qənd istehsalı zamanı ciddi qanun pozuntusuna yol verilib və insan orqanizminə təhlükəli olan qəndin tərkibində kimyəvi maddə aşkar olunub. Hazırda bununla bağlı cinayət işi başlanılıb, faktla bağlı araşdırmalar da davam etdirilir.